Salam yoldaşlar, bugün mən sizə Excel-də cədvəllərdə olan, yəni oxşar olan bəzi məhsulların cəmlənməsi və yaxud da maksimum minimum tapılması barədə məlumat vermək istəyirəm. Yəni bunu necə eləmək olur haqqında məlumat vermək istəyirəm. Tutaq ki, belə bir sadə bir cədvəlimiz var. Yəni bunu sadə formada tərtib etmişəm ki, anlaşılıqlı olsun. Belə bir cədvəlimiz var. Burada məhsul adı və sayları var. Sadəcə cədvəldə belə bir problem var ki, məhsullar bir məhsul, yəni bəzi məhsullar adı bir neçə dəfə təkrarlanır. Bizə isə lazım olan bu məhsulun adı bir dəfə olsun, lakin qarşısındakı sayılar cəmlənib birinin qarşısında göstərsin. Bu halda biz nə etməliyik? Ona baxaq. Gəlirik, yəni bunu başlıqlar da yarada bilərsiniz və yaxud da indi eləyəcəyimiz əməliyyatın içərisində də var o. Daha sadə olsun deyə başlıqları bu hissədən özümüz tərtib edirik. Seçirik bu hissədən ki, əməliyyat bu hissədən başlasın. Gəlir data menüsuna. Data menüsündə consolidate. Baxın, burada funksiyalar var, yəni function hissəsi. Hansı ki, cəmləmə əməliyyatı, count, average, maximum, minimum və yaxud da ki, aşağıda qeyd olunan əməliyyatlar var. Bizə lazım olan isə hələ ki, cəmləmə əməliyyatı. Yəni biz bunu düşünürük ki, sumif-lə tapa bilərik. Xeyr, bunu o funksiyalarla yerinə yetirmək olmur. Sadəcə consolidate-lə bu əməliyyatı eləmək olur. Baxaq necə edirik. Dediyim kimi sum funksiyasını seçirik bu hissədən, yəni cəmləmə eləmək istəyirik biz. Referensi hissəsinə istinad, yəni hansı cədvəli istinad edirik, o cədvəli seçirik. Bizə lazım olan cədvəlin bu hissədən başlamasıdır. Başlığına ehtiyac yoxdur, çünki başlıq burada var. Seçirik bu hissəni. Edirik. Artıq all referens hissəsinə seçdiyimiz cədvəl daxil olur. Use labels in isə nə deməkdir? Top row, left column və create links var. Bunlar nədir? Top row, yəni başlıqlar da gəlsin. Bizə başlıqlara ehtiyac yoxdur. Çünki başlığı burada özümüz qeyd etmişik əvvəlcədən. Left column bizə burada ehtiyac var. Nə üçün? Çünki soldakı sütuna əsasən sağdakıları cəmləsin. Onun üçün də biz left column-u seçməliyik. Create link isə yəni istəyə görə dəyişir. Buradan yəni bu cədvəllə burada yaranacaq cədvəl arasında əlaqə yaradır. Yəni hazırda bizim ehtiyacımız yoxdur. Left column edirik və OK edirik. Baxın, bu hissədə biz artıq banan məhsulunun adının bir dəfə yazıldığını və bananın cəmini burada göstərir. Alma məsələn 2 dəfə qeyd olunur, cəmi 7-dir. Burada bir dəfə qeyd olunur və cəmi 17 şəklində göstərir. Bu qədər, təşəkkürlər, gələn dərslərdə görüşənə dək.